mənim. Onlar nə dedilər? Fərhad, onlar pul məsələsini öyrəniblər. Bəs siz nə dediniz? Elə bilirlər ki, pul hələ də evdədir. Bəs pulların oğurlandığını niyə demədiniz? Əgər onların bu pullardan xəbərləri varsa. Fərhad, mən elə bilmirəm ki, həmin gecə evə kim daxil olur? O pullardan xəbər olan adam Kənan adam deyil. Əgər evdən kimdirsə, Allah bilir mənim haqqımda nə düşünəcəklər. Fərhad, qətil. Təsadüf ola bilər. Amma oğurluq təsadüf ola bilməz.